Salam değerli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 27 oktyabr 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Bildiyiniz kimi illik proqnozları artıq paylaşmışıq, hər bürc üçün ayrıca. Amma bəziləri hansısa bürcə rast gəldir, bəs mənim bürcüm hanı, hamısı var. Elə yazsaz, tutaq ki, Qoç bürcü 2022-ci ildə, tutaq ki, Şir bürcü 2022-ci ildə, Oğlaq bürcü 2022-ci ildə, belə yazsaz, hamısı çıxacaq, şəkillər də var. Bizim kanalın paylaşdıqlarının başlığı belədir. Qoç bürcündən, Balıqlar bürcünə qədər hamısını vermişik. Növbəti dövrdə, noyabr ərzində bütöv ümumi bürcləri bütöv bir video şəklində verəcək və daha ətraflı verəcək deyə, burada gözünüzdən qaça bilər deyə ilk yarısı ilin təhlilinə aiddir. O da yenə qısadır. Amma ümumi pələngilinin xarakteri, pələngilinin insanlara təsiri, adətən hansı hadisələr baş verir, onu vermiş ki, bəziləri incir, küsür deyir, bu nədir, bədbinlikdir. Yox, mən özümdən deyirəm. Mən dünyamıza gözəlliyi arzulayan insanam. Dünyamıza belə deyim, firavanlıq, sülh, vəhdət, birlik arzulayan insanam. Astroloji şeyləri mən yalandan sizə müsbət şey kimi niyə ötürüm? Yəni indiyə qədər pələng illərində adətən belə olur bir tendensiyası var ki, mən də onu sizə çatdırıram. İndi mən iki dünya müharibəsinin ikisi də pələng ilində başlayıbsa, o mənim günahım deyək ki, sadəcə bu informasiyanı sizə çatdırıram. Bəs hətta söyüş söyüb, hətta təhqir eləyib, hətta güya ki, mən özümdən bədahətən deyirəm, mənim özümdə heç bir qeyradi qabiliyyət yoxdur. Hamısı hesablamalara əsaslanan və belə deyim, sxemləri, koordinasiyanı mən sözə çevirib sizlərə çatdırıram. Və daha çox həmişə dediyim kimi neqativ gözləntilər deyirəm ki, tədbir görüb onun qarşısını alasınız. Onsa yaxşı şeylər onsuz da baş verəcək, yaxşı olanlar da deyirik. Mən nə vaxtsa bir şeyin pis olacağını deyib, ondan çıxış yolunu deməmiş ola bilmərəm. Mən mütləq deyirəm, bax tutaq ki, ailədə münaqişə gözlənir, tutaq ki, oktyabr ayında. Bunu qarşısını almaq üçün ən azı orada deyilir ki, təmkin göstərməlisiniz, səbəbi özünüzü axtarmalısınız. Mən mütləq belə deyirəm, yoxsa pis olacaq, buraxdın getdi, belə olmur. Bir neqativ varsa onun xilası da var. Min dərdin, min bir dərmanı olduğu kimi. Və belə, yəni bürclər üzrə bax belə günlük, daha doğrusu illik proqnoz artıq ixtiyarınızdadır, baxa bilərsiniz. Həmçinin noyabr ayının ayın 26-sından artıq gün orta saat 2-də paylaşdıq. Noyabrın aylıq proqnozları da var. İndiyə qədər bu 3 il ərzində görmüşəm ki, daha çox noyabr proqnozlarına insanlar baxır. Nəyə görə hələ də mən onu anlamıram. Yəqin ki, indi deyil olacaq. Çünki 3 il dalbadal noyabr proqnozlarına il ərzində baxılan aylıq proqnozlardan qat-qat çox baxılır. Yəni ona da baxa bilərsiniz, fikrinizi, rəyinizi yaza bilərsiniz. Yəni, belə bir istiqamət üçün sizə köməyimizi əsirgəmirik. Və keçək bugünün proqnozlarına görə ayın 27-si, yəni oktyabrın 27-si üçün astroloji göstəricilər bizlərə nəyi təsvir eləyir. Qoç bürcü. Ümumi yorğunluğu nəzərə almasaq, elə bir xoşa gəlməzliklə rastlaşmayacaqsınız. Əksinə, nə vaxtdan bəri yığılıb qalmış problemlərinizin əksəriyyətini ustalıqla dəf edəcəksiniz. Axşam qonaq getməyə dəyər. Buğa bürcü. Gücünüzü maliyyə problemlərinin həllinə yönəldin. Çünki fəaliyyətinizdəki bəzi boşluqlar büdcənizdə ciddi kəmkəsirlər yaradıb. Sevgidə isə mövcud olan kobudluğunuzu aradan qaldırsanız yaxşıdır. Əkizlər bürcü. Səhhətinizə ciddi fikir versəniz, bu təqvimdən narazı qalmayacaqsınız. Bu ərəfədə spirtli içki, siqaret və duzlu qidalar sizə daha çox mənfi təsir göstərə bilər. Ciddi gəliriniz olmasa da gün ərzində necə deyərlər, kasıb qalmayacaqsınız. Xərçəng bürcü. Ötən dövrün gərginliyindən əsər-əlamət qalmayacaq. Üstəlik sizə rəğbət bəsləyən adamların əksəriyyəti mövcud sıxıntılarınızı aradan qaldırmağa çalışacaq. Amma gərək siz də mövcud reallıqdan kənara çıxmayasınız. Şir bürcü. Həmkarlarınızla ünsiyyətdə təşəbbüskarlığı əldən verməyin. Əgər borçla bağlı problemləriniz varsa, onu xətm etməyə səy göstərin. Axşama doğru maraqlı tanışlıqlar yolunuzu gözləsə də, vacib sirlərinizi, ümumiyyətlə sirlərinizi heç kimə açmayın, xüsusən də təzə tanışlara. Qız bürcü. Bir çox işlərdə qarşınıza ciddi uğurlar çıxacaq.
Hatta elə hadisələr baş verə bilər ki, bu uzun müddət normal yaşayışınıza təminat verə bilər. Bu səbəbdən də əzmkarlığınızı artırmalı, necə deyərlər, bir dəqiqədə boş durmamalı, daha taktikalı gedişlər etməlisiniz. Tərəzi bürcü. Kosmik durum sizə enerji verəcək. Yeni işgüzar təkliflər alacağınız da qaçılmazdır. Bunu nəzərə alıb biraz müdrik olun. Deyilənlərə baxmayaraq uzaq səfərə çıxmaq planlarınızı təxirə salın. Çünki gün səmərəlidir, səfərlərdə vaxtınızı itirməyin. Əqrəb bürcü. Kifayət qədər ciddi uğurlar astanasındasınız. Elə etməlisiniz ki, hər addımınız ətrafdakılar tərəfindən gözlənilməz olsun. Çünki əvvəlcədən bildikləri təqdirdə sizə mane olacaqlar. Çılğın olmayın, həm də çılğın ona görə olmayın ki, artıq sizin öz bürcünüz hakimdir. Hamıdan enerjili, güclü və şanslısınız. Bunu mütləq nəzər alın, həm də ağıllı olmağa çalışın. Oğlan bürcü. Əksər məsələlərə görə günün ümumi mənzərəsi ürəyinizdə olacaq. Xüsusən də saat 12-dən sonra şəxsi işlərinizdə müsbət dönüş baş qaldıracaq. Qarşınızda duran perspektivlərdən maksimum yararlanın. Oğlaq bürcü. Bəxtinizdə kifayət qədər riskli bir gün durur. Əgər özünüzdə cəsarət tapıb ötkəm addımlar atsanız, qarşınıza sipər çəkən istənilən maniyəni dəf edə biləcəksiniz. Axşam ağla gəlməz yeniliklərin şahidi ola bilərsiniz. Su tökən bürcü. Ulduzlar sizə ruhi saflaşma prosesi başladığını bəyan edir. Və gərək Tanrıya xoş getməyən addımlardan yayınasınız. Çünki ilahi bir enerjinin içindəsiniz deyək ki. İstirahətə də yer ayırın. Yeri gəlmişkən günün ən varlı zodiak işarəsi də siz olacağınız göstərilir. İndi bu sizin o necə elə fərasətinizdən, aktivliyinizdən, fəallığınızdan açılıdır. Balıqlar bürcü. Şəxsi işlərinizdə, fəaliyyətdə, qarşılıqlı münasibətlərdə, həmçinin maliyyə məsələlərində kifayət qədər müvəffəqiyyətli gün olacaq. Yəni, buna nail olacağınız göstərilir. Çünki bu 4 məsələnin 4-ündə də uğur. Bir gündə hər saat olmur, işte, hər ay olmur. Yəni, sizə belə verilən bu şansdan yararlanmalısınız. Amma yəni bunu proqnoz arxain olub elə olacaq deyə dayanmayın. Burada əsas episentrə siz düşürsünüz. Sizin hərəkətlər, taktikanız, bax bu taktikalarla hərəkətlərinizdə dediyimiz proqnozları reallaşdırmalısınız. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.